Salam əziz dəyərli müəllimlər. Bugün mən sizə mövzu sınaq imtahanımızın izahını verəcəm və ekrandan da göründüyü kimi bu sınaqda 3 bölmə öz əksini tapıb. İsimdir, kəmiyyət ifadə edən sözlərdir və mübtəda xəbər uzlaşmasıdır. Lüğət olaraq isə 8-ci sinif bir bütöv olaraq istifadə olunub. 9-cu sinifdən də yalnız Unit 1, digər testlər isə dialoq tamamlama, paraqraf tamamlama, mətn üzərində iş, hekayə, cümlə qurma, sinonim, antonim və digərlər. Gəlin birinci sualla başlayaq. Birinci sualdan da göründüyü kimi ilk test tapşırığımız elə isimlə bağlı bir sualdır. Bütöv sual oxumaya ehtiyac var mı? Yox, çünki zamanın itkisidir. Elə gəlin boşluqla gedək. Boşluqdan əvvəl görürük ki, species sözü istifadə olunub. Nə deməkdir? Nümunə, yəni sample deməkdir və ya kind, sort, type sözünün sinonimidir, sözlərinin daha doğrusu və biz bilirik ki, ingilis dilində bəzi sözlər bəzi sözlərin təki və cəmi demək olar ki, eynidir. Məsələn, species, means, barracks, works, zavodlar məsələsi. Və bunların təkdə və ya cəmdə olduğunu iki halda bilmək mümkündür. Birinci hal xəbərdən, ikinci hal isə bunların önündə istifadə olunan kəmiyyət ifadə edən sözlərdən, təyin edicilərdən, yəni nəsə bir şey gəlməlidir bunların önündə ki, onun cəmliyini göstərə bilək. Məsələn, tutaq ki, desək ki, that species bu artıq təkdədir. Those, these, other species desək, artıq bu cəmli bildirmiş olur. Yəni növlər demiş oluruq aslında. İkinci boşluqda görürük ki, kəmiyyət və say bildirən bir söz istifadə olunub. A dozen 12 deməkdir. Konkret bir saydır və mütləq özündən sonra isim götürür, cəmdə götürür daha doğrusu və of ilə istifadə oluna bilər ki, olunsa o zaman ofla isim arasında mütləq şəkildə təyin edici girməlidir. Bu nə deməkdir? Məsələn, a dozen of və books, kitabların 12-si. A dozen of the books, kitabların 12-si. Of the, these, those books. Çünki nəyə görə? Əgər saydan sonra bir söz önü olaraq of qoyuruqsa, mütləq şəkildə of ilə isim arasına bir təyin edici girməlidir. Bu mütləqdir. Bir də var bunun isimləşmiş forması. Məsələn, dozens of. O zaman isimlə of arasına heç bir təyin edici daxil olmur. Məsələn, dozens of eggs. Onlarla yumurta. Artıq burada konkret 12 deyə bilməz. Necə ki, biz deyirik, məsələn, deyək ki, 1,000 students, 1000 tələbə. 1,000 və ya 2,000 of the students, tələbələrin 2000-i, of the students. Minlərlə tələbə deyirəmsə, o zaman belə deyəcəm. Thousands of students, thousands of students. Bu zaman artıq of ilə isim arasına təyin edici qoymağa və yazmağa, əlavə eləməyə ehtiyac yoxdur. Çünki qayda var ki, əgər isim, daha doğrusu say, isimləşirsə, yəni ismin yerinə keçirsə, yuvarlaqlaşmış bir vəziyyətdə, yəni o formada istifadə olunursa, o zaman biz orada birbaşa isim istifadə edirik. Məsələn, hundreds of books, thousands of books, dozens of eggs bu formada istifadə olunur. Və unutmayaq ki, specimen sözü özü bir sözdür. Mən forması deyil. Yəni, necə ki, mən. Bu o deyil. Söz özü kök olaraq specimen deməkdir. Specimen, yəni bu da özü bir çeşid deməkdir bu arada. Yəni, bu da bir növ sözün sinonimidir. Və bu sözün kökü specimendir və bu ismi biz cəmləyəndə mütləq şəkildə sonuna s qoyuruq. Məsələn, lots of specimens, lots of, loads of specimens, specimens bu formada istifadə olunur.
Specimendir sözün özü. Amma cəmləndə specimens olur. Yəni cəmlənir. Deməli, ov ehtiyac yoxdur, çünki vəsi yoxdur. Ona görə də ov və, ov və, ov və olmalıdır burada. Yəni tənəci yoxdur. Ona görə də B, C, D, E gedir, B, C, D gedir. A ilə I qalır. I səhvdir, çünki S-i yoxdur. Specimens olmalı. Düzgün cavabımız elə var. Gəlirik ikinci sualımıza. Deməli, birinci cümləmizdə deyir ki, this is my room and Peter's room. Deməli, burada nəyə diqqət yetirmək lazımdır? Normalda biz bilirik ki, ingilis dilində qayda var ki, əgər birinci söz yəlik əvəzliyidirsə, ikinci söz də yəlik olmalıdır. Aslıya aslı olur. Yəni, aslı yəliyə aslı forma təyin olunmalıdır. This is my room and Peter's room. Bəs burada sual ola bilər. Müəllim, burada this is my room and hers və ya his vermək olarmı? Olmaz. Çünki birinci tərəfdə aslı yəlik varsa, ikinci tərəfdə mütləq ona uyğun cavab verməlidir. Məsələn, bəzən görürsünüz testlərdə yazır ki, this is my room and hers. Olmaz. Belə olmalıdır. This is her and my room. This is her and my room. Niyə? Çünki biz orada axı ən nə bildirir? Eyniyyətliliyi ifadə edir. Yəni, eynilik qorunmalıdır sağda və ya solda. Mütləq qorunmaq lazımdır orada. Yəni, aslıya aslı getməlidir. Yəliyə yəlik getməlidir. Ona görə diqqətli olmaq lazım. Bir düzdür. If a shirt is wrinkled, it is a man's. Təbii ki, qayda var ki, əgər ki, birinci tərəfdə isim varsa, yəlik hal deyir ki, ikinci tərəfdə ismin adını çəkmədən müstəqil formadır. Biz buna deyirik absolute possessive case. Yəni, müstəqil formada yəlik halın istifadə olunması. Bu nə deməkdir? Birinci tərəfdə söhbət nədən getdiyi bilindiyinə görə, ikinci tərəfdə no repetition, yəni təkrar ehtiyac yoxdur. Belə deyə bilərəm. If a shirt is wrinkled, it's a man's. Yəni ehtiyac yoxdur ki, mən deyəm ki, it is a man's shirt. Zaten əvvəldə shirtdən, yəni shirt sözü istifadə olunub. Ehtiyac yoxdur ki, orada repetition edin. Buna deyirlər wordy. Yəni no wordy. Yəni sözün təkrarlığına ehtiyac yoxdur da. Sözün təkrarlayım, eyni sözü üst-üstə vereyim, elə müstəqil forma veririk ki, yetərli olur. Bayaq da dediyim kimi, buna deyirlər absolute possessive və ya genitive case. Üçüncü cümləmizdə the son of the man in the red hat was taught mathematics in our school. Deməli, belə bir qayda var ingilis dilində. Əgər ki, isimdən sonra təyin budaq cümləsi who və ya whom və ya başqa bir şeydirsə which, təyin budaq cümləsi 1, 2, söz önlü ifadə, yəni prepositional phrase gələrsə, bu zaman long phrase yaran, bəs səbəb nədir? Niyə? For what? Nə üçün bəs bunu eləyəcəyik? Bu sualın cavabını deyəcəm mən sizə. İfadə uzanır deyə, long phrase olur deyə, biz bu zaman sol tərəfdə apostrophe s yox, yalnız və yalnız of phrase istifadə edirik. Yəni, biz sual olunur. Müəllim, bunu deyə bilərəm. The man's son in the red hat deyə bilməzsiniz. Çünki long phrase'dir. Çünki yanında söz önlü ifadə var. Çünki yanında qoysaq budaq cümlə, məsələn, budaq cümləni bərpa eləyim. Who is, məsələn, baxın, bərpa olundu. Yəni, təyin budaq cümləsi və ya söz önlü ifadə istənilən halda bunlar varsa, heç bir vəclə mümkün deyil ki, biz burada sol tərəfdə apostrophe s istifadə edək. Yalnız və yalnız of phrase istifadə olunmalı. The son of the man in the red hat was taught mathematics in our school. Düzgün elə bu forma olur. Başqa necə vermək olardı? Sual verə bilərsiniz. Belə eləmək olardı. Bunu buradan götürə bilərəm. Belə deyə bilərdim. Soldakı the son hissəsini söz önlü ifadənin üzərinə qoymaqla belə bilərdim ki, bu düşmüşdü bir dəfə.
belə verə bilərdim. Bu da mümkündür. The man in red sun was taught. Bu formada vermək olar. Bunu da vermək olardı. Amma hansı standardized, yəni mütləq qaydadır soruşsanız, budur. Bu əsasdır. Yəni bu formada istifadə olunur. Gəldik digər məsələmizə, dördüncü cümləmizə. The son of the man running in the park is my friend. Yenə qayda var ki, əgər isimdən sonra fe'li sifət gələrsə, niyə əvəz, nəyə görə yenə sual veririk? Burada sol tərəfdə of phrase istifadə olunmalıdır. Çünki yenə burada phrase uzanır, sağına yenə phrase düşür. Bəs deyə bilərsiniz ki, müəllim, nəyə görə burada long phrase deyirsə? Çünki bunu bərpa eləmək olur. Baxın, bərpa olundu. The cousin of the man who is running in the park is my friend. Gördünüz? Yenə bərpa olundu. Long phrase yarandı. İstənilən halda fraza uzandığına görə biz sol tərəfə of phrase istifadə edirik. Sual olunur. Müəllim, yuxarıda izah etmiş olduğunuz bu qaydanı burada tətbiq eləmək olar. Nə demək istəyirəm? Yəni ki, tutaq ki, apostrophe s-i məsələn burada qoyduq da, in the red hətin üzərinə. Bəs burada running-in üzərinə vermək olarmı? Running in the park daha doğrusu. Bu qaydanı qeyd edeyim ki, bu qayda məsləhət deyil. Çünki fe'l hərəkətlilik olanda biz çalışırıq ki, bunu elə bir üsulla istifadə edək. Yəni the cousin of the man. Yəni of phrase burada daha doğrudur, daha məsləhətlidir. Yəni üzərinə bunun phrase'in üzərinə apostrophe s-ki qoydular yuxarıda. Bunu burada eləmək məsləhət deyil. Some of the shows in my countries yenə eyni məsələdir burada. Phrase'in üzərinə apostrophe s qoymaqla yəlik vermək mümkündür. Some of my shows in my country's stories are expensive. Yəni bunu yenə bu formada vermək olar. Bu da düzdür. Phrase'in üzərinə qoymaqla düzgün cavabımız elə 1, 2, 3, 4 C variantı. 5 C variantı. Növbəti sualımız. In which of the following sentences is the possessive case correct? Doğrudur deyir. Daha doğrusu, in which of the following sentences is the possessive case wrongly used? Yanlış istifadə olunur. Deməli, bu test tapşırığı bizim ən çox müdavimlərimizin qarışdırdığı məsələ ilə bağlıdır. Bu nədir? For phrase-lə əvəz olunma qaydası. Məsələn, normalda qayda var ki, əgər ki, yəlik hal cəmdədirsə, yəlik halın önündə gələn təyin edici və ya kəmiyyət ifadə edən söz birbaşa yəlik halın özü ilə uzlaşır, ismi ilə yox. Təkrar deyirəm. Məsələn, those girls' backs. Məsələn, o qızların. Gördünüz burada o dedim. These, those girls. Niyə? Çünki kəmiyyət ifadə edən söz birbaşa özünə yaxın duran birinci sözlə uzlaşır. Birinci, nədirsə o. Amma ingilis dilində istisna bir neçə də, çox deyil, 8-9 dənə də onlar birləşmələr var ki, bu birləşmələrdə artikel yəlik hala yox, onun isminə aid olur. O zaman sual ortaya çıxır. Hardan bilim ki, orada artikel yəlik halın özünəmi, yoxsa isminə mi aiddir? Onu for phrase ilə əvəz etmək lazımdır. Məsələn, deyir ki, attending a girls' school, qızlar məktəbi. Gəlin bunu əvəz edək. A school for girls, qızlar üçün olan bir məktəb. O zaman bərpa eləmiş oldum. Yəni, artikel əslində ismə yox, yəlik halın özünə birbaşa aid olmuş olur. Və ikinciyə baxın. A playground for children, uşaqlar üçün meydança. Baxın, a playground for children, uşaqlar üçün bir meydança. Gördünüz? Deməli, burada A və B variantları əslində elə doğrudur. Yəni, mən deyə bilərəm.
Attending the girls' school helped shape for into the confident women she is today. Burada problem yoxdur. There's a children's playground here. Gördünüz? Yəni deyir ki, there is a playground for children here. Yəni burada da problem yoxdur. That painting is a well now for work of an artist. Burada təkrar ehtiyac varmı? Ehtiyac yoxdur, çünki müstəqil yiyəlik aldı burada. Çünki elə əslində artistin paintingindən, painting, yəni onun rəsmindən söhbət gedir. Şək. The painting is well known for work for all of the artists. Yəni artistin məşhur bir rəsmlərindən biridir. Əslində ona aid olan rəsmlərdən biridir. Yəni one of the artists paintings də əslində o, amma təkrarlanmağa ehtiyac yoxdur. Yəni bu formada vermək olar. İndi burada da müstəqil deməli bir qayda var ki, biz bəzən deməli yiyəlik halı deməli bir tamamlıq yerində, mübtəda yerində istifadə eləyə bilərik. İsmin adını çəkmədən, bayaq dediyim kimi, absolute genitiv kimi. Məsələn, McDonald's apostrophe S is situated in the city center there. Yəni orada şəhər mərkəzində yerləşir. McDonald's apostrophe S qoyduq, gördük. Ehtiyac yoxdur məsələn orada demək. Məsələn, Barbers Butchers is. Ehtiyac yoxdur. Nəyə görə? Çünki söhbət nədən getdi? Shopdan söhbət getdi. Restaurant və yaxud da ki, hansısa bir cathedralın adını çəkirsiniz. Ehtiyac yoxdur church deməyə və ya mosque deməyə. Çünki söhbət nədən getdi onsuz bilinir. Bu da elə bankdır da. Tamam, mübtəda yerindədir. There is a Barclays on the university campus. It means there is a Barclays bank on the university campus. Deyir əslində burada. Təkrarlanmağa ehtiyac varmı? Yoxdur. No repetition'dır çünki ehtiyac yoxdur bu. Onsuz söhbət bank sözündən getdiyi burada aşikardır, yəni bilinir. Gərək yoxdur. İ variantında isə bir şey diqqət yetirin. Sonu S ilə bitən xüsusi isimlərə biz yiyəlik halda vermirik. Ona noun phrase kimi veririk. Yəni belə vermək lazım. We enjoyed the New Orleans cuisine. Yəni yiyəlik hala ehtiyac yoxdur. Çünki nəyə görə? Qayda var ki, əgər ki xüsusi ismin önünə tutaq ki, və article və ya tənəccü qoyuruqsa, ümumiyyətcə bunun yiyəlik halda vermək olmaz. Belə vermək lazım. New Orleans cuisine formasında olur. Həm də ki, sonu S-də bitdiyinə görə onu yiyəlikdə verməyə ehtiyac yoxdur. Aldıqda vermək lazım. We enjoyed the New Orleans cuisine. Bu formada olmalı. Və belə olduğu halda bu xüsusi ismin önündə article olduğu və ya təyinici olduğuna görə bu təyinici gördüyünüz xüsusi ismə yox, onun ikinci söz, yəni isminə aid olur. Çünki iki isim birləşəndə birinci söz nisbi təyin kimi, ikinci söz əsas söz kimi istifadə olunur. Məsələn, deyirəm ki, travel agent, səyahət agentliyi. Orada söhbət agentlikdən gedir. Oradakı bir Azərbaycan ilə vardı o birinci növ təyinli söz birləşməsi, yanaşma əlaqəsi. Adjoining relation deyilir ingiliscəsində buna. Yanaşma əlaqəsi. Məsələn, taxta qapı məsələsi. Taxta burada isimdir, amma morfologiyası olaraq isimdir. Amma sintaktikada təyindir. Niyə? Çünki iki söz birləşəndə birinci söz təyin yerində istifadə olunur. Taxta, qapı, taxta nə? İsimdir, morfologiyada isimdir amma. Sintaktikada o təyindir. İngilis dilində vardı o qayda. Birinci söz təyin yerində olur. İkinci söz əsas sözdür. Yəni burada main worddur o. Bu olur adjoining. Yəni bu əsas söz deyildi. Bu təyin yerində istifadə olunur. Ona görə də article artıq burada buna yox, buna aid olmuş olur. Bu da S-lə bitdiyinə görə burada yiyəlik vermək olmaz. Düzgün cavabımız elə səhv axtardığımız variant daha doğrusu Y variantı. Gəldik digər sözümüzə. Bu da oxuyub anlamayla bağlı bir test tapşırığıdır. Deyir ki, which of the following best completes the given sentence? Although classical music is claimed to improve children's intelligence. Nə deyir burada? Deyir ki, deməli, klassik musiqinin deyir uşaqların zəkasını inkişaf etdirdiyi iddia edilir.
Deməli, burada söhbət nədən gedir? Klassik musiqidən gedir. Bizim keywordumuz klassik musiqidir və əsas digər məsələmiz although sözüdür, yəni baxmayaraq ki. Deməli, bu tərəf, budaq cümlə pozitivdir. Klassik musiqinin uşaq yəni zəkasını inkişaf etdirdiyi iddia olunur. Elə claim edirlər ki, inkişaf etdirir. Deməli, bu tərəf pozitivdir. Mənə lazımdır variantlarda neqativ bir şey axtar. Baxıram B positive, C positive, E positive. Eynən D variantı arasında qalırıq. Overlook sözü gözdən qaçırmaq deməkdir. Bu özü elə neqativdir. Neqativlə neqativ birləşib pozitiv məna verəcək burada. Buna baxmağa da dəyməz. Parents may not overlook. Gözdən qaçırmaya bilər. Pozitivə getdi cümlə neqativdən. Çünki iki inkar birləşəndə pozitiv məna ifadə edir. Avtomatik o da gedir, cavab A variantı. Yəni belə olacaqdır. Deyir ki, klassik musiqinin uşaqların zəkasını inkişaf etdirdiyi iddia olunur. Fəqət zəka ilə klassik musiqiyə olan dəyər arasındakı o əlaqə, o correlation deyir, olmaya da bilər. There may not be a correlation, əlaqə, korrelasyon between intelligence and appreciation for classical music. Tam inkar cavabımız elə E variantı. Bütöv testi tərcümə eləməyə ehtiyac varmı? Yoxdur. Qəti şəkildə ehtiyac yoxdur. Artıq mən keywordlərdən bağlı ümumiyyətlə cümlə tamamlama, paragraph completion adı altında olan bütün testlərdə birinci ana açar bağlayıcıdır. Bağlayıcını bilən, zamanları bilən, modal feilləri bilən çox rahatlıqla bu bölməni işləyə bilər. Təbii ki, söz bazası önəmlidir. Birinci elə başda o gəlir. Söz bazası, yəni vocabulary range deyirlər buna. İkincidəki bağlayıcılar. Bu olmazsa olmazlardır. Növbəti testimiz yenə oxuyub anlama ilə bağlı bir test tapşırığıdır. Complete the dialogue. Dialoqu deyir, tamamlayın. I heard you met Gary 2 days ago. Eşitdiyimə görə sən iki gün öncə deyir, Gary ilə deyir, qarşılaşmısan. I haven't seen him for a long time. Uzun müddətdir ki, mən onunla görüşmürəm, onu görmürəm. How is he getting on? Burada hər şey sualın cavabı buradadır. Burada how is he getting on tam olaraq o mənanı verir ki, yəni how is he doing in life mənasını verir. Və yaxud da ki what has he achieved? Və yaxud da ki, məsələn, sırf o özünün həyatı ilə bağlı olan bir şeydir. Yəni həyati bir durum. O yəni necə gedib onun həyatı? Söhbət burada bir vizual görkəmdən söhbət getmir də. Məsələn, tutaq ki, burada fikir verin, deyir ki, he had a high scientific degree. İlmi bir dərəcə alıb. How is he getting? Onun elə cavabıdır bu əslində. Yəni bu burada istifadə oluna bilər. Çünki mən deyə bilərəm. What has he achieved? What did he achieve məsələn? He had a high scientific degree. İlmi bir dərəcə alıb. Bir olar. He had lost most of his hair. Saçının bir çoxunu itirib. Bu suala cavab vermək olarmı? Olmaz. Bəs bu sualın cavabını nə vermək olardı? Necə vermək olardı? Əgər söhbət sırf görüntüdən gedirsə, belə sual verilməlidir. Əgər ikini seçsəydim orada. Məsələn, tutaq ki, 2 və 4 götürək. Belə bir şey. Belə bir şey qoyaq məsələn. 2 və 4. Onda sual belə olmalı idi. How did he look? Necə görünürdü? Və yaxud da ki, have he changed much? Çox dəyişmişdi. Yəni, sırf görkəmlə bağlı suallar oldu. Və yaxud da ki, did he look different? Necə görünür? Fərqli görünürdü. Yəni, sırf görüntü ilə bağlı olan sözlər olmalıdır. Burada amma deyir ki, how is he getting on? Burada söhbət life-dan gedir. Life deyirsə artıq burada. Biz orada he had lost most of his hair. Saçın çoxunu itirmişdi deyə bilmərik. Bu mümkün deyil. 2 gedir. 3-də he hadn't been able to pass the exam. İmtahandan keçə bilməyib. Olar. Çünki getting ondan bağlı bir sözdür.
1-3. 4-də yeah, change the color of his hair. Yenə bu görüntü look məsələsi olmalıdır orada. Yoxdur burada. 2-4 ola bilməz. 5. He was accepted to the football team. Futbol komandasına alıblar onu. Deməli, sırf getting onunla bağlı 1, 3 və 5. B variantı. Deməli, növbəti test tapşırığımız situasiya ilə bağlı bir test tapşırığıdır. Choose the best answer to complete the given situation. Your niece has been for interview for a post. Deyir ki, sizin niece, yəni qardaşınız və bacınızın deyir, qızı deməli bir iş üçün intervyuya müsahibəyə gedib. She very much wanted the job and offer but has been turned down. Deyir ki, o deyir təklif olunan işi deyir çox istəyirdi, amma rədd cavabı alıb. Yəni rədd alıb iş təklifi ilə bağlı. Yəni müsahibədən keçməyib. Artıq mətn oxumaya ehtiyac yoxdur. Artıq turn down. Turn down bilirsiniz ki, iki mənası. Bir mənası bir şeyin səsini almaq. Digər mənası isə rədd almaq. Refuse, reject, object, deny və yaxud da ki, turn down. Bunlar hamısı sinonimlər demirlər bir-birinə. Learning that this was her first ever interview. Bir öyrənəndə ki, bu onun ilk müsahibəsidir. You want to help restore her confidence and give her some practical advice. Yəni ilk müsahibəsidir və ona deyir məsləhət vermək istəyirsən, onun deyir güvənini, özünə olan etibarını, güvənini bərpa eləməyə çalışırsan. Yəni özünə inamını daha doğrusu. Yəni bərpa eləməyə və ona praktik məsləhətlər verməyə çalışırsan. İndi burada bir məsələ var. Situativ cümlələrdə 2 nöqtədən qabaq gələn sözə baxmaq lazımdır. Bu cümləyə. Learning that this was her first ever interview. You want to help restore her confidence. Bu bir. And give her some practical advice. Və testin cavabı burada gizlidir. Praktik məsləhət verməyə çalışırsan. Yəni onu eləmək istəyirsən. Deməli, burada biz variantlardan müsbət bir şey axtarmalıyıq. Çünki praktik bir məsləhətdən söhbət gedir. The person who is given the interview should try to əlaqəsi yox, məsləhət deyil. I'm sorry, mənfi də ola bilməz. Don't worry, narahat olma. This was your first interview. Sən elə ilk müsahibəndir. Tam budur. You need some practice in being interviewed. Apply for lots of posts. Başqa işlər üçün deyil. Go to lots of interviews. Cavabımız budur. Yəni qarşıda çox, yəni iş təklifləri ola bilər, müsahibələr ola bilər. Yəni ki, ruhdan düşmə. Bu sənin ilk işində, yəni normal baxır buna. Ən praktik cavab elə budur. Burada amma detaya gir, məsləhət yoxdur. Were the questions he asked really all that difficult? Burada artıq məsləhət yoxdur. What did you do wrong at the interview? Did you feel you were being treated unfairly? Burada yenə intervyu ilə bağlı detallara girir. Ehtiyac yoxdur. Cavabımız elə C variantı.